Respublika Perinatal Mərkəzində baş verən yanğınla bağlı 3 vəzifəli şəxs cinayət məsuliyyətinə cəlb edilib. Baş prokurorluğu mətbuat xidmətindən verilən məlumata görə ilkin istintak tədbirləri nəticəsində tibb müəssisəsinin 3 vəzifəli şəxsinin qanunsuz əməlləri ifşa edilib. Toplanan sübutlarla mərkəzin direktoru Mehriban Abbasquliyeva tərəfindən müəssisədə yanğın təhlükəsizlik qaydalarına riayət edilməsi işinin düzgün təşkil olunmaması, hadisənin baş verdiyi 4-cü mərtəbədəki tibbi avadanlıqların düzgün istismar edilməməsi, palatada normadan artıq tibbi avadanlığın istifadə olunması, elektrik qidalandırıcılarında əvvəlki günlərdən yaranan nasazlığın vaxtında aradan qaldırılmasının təmin edilməməsinə əsaslı şübhələr müəyyən edilib. Mərkəzin anesteziologiya, reanimasiya və intensiv terapiya şöbəsinin müdürü Hamlet Mustafayev və dəstək xidmətləri şöbəsinin müdürü Elnur Əhmədlinin yanğın təhlükəsizliyinin təmin edilməsinə dair qaydaları pozması nəticəsində müəssisədə standartlara uyğun olmayan elektrik cihazlarından istifadə edilməsinə dair əsaslı şübhələr müəyyən edilib. Qeyd olunanlar nəticəsində elektrik xətlərində baş vermiş normadan artıq yüklənmədən törəyən yanğın ortaya, otağa yayılıb. Nəticədə 4 körpə həyatını itirib, müəssisəyə ciddi əmlak ziyanı dəyib. Məhkəmənin qərarı əsasında hər üç təqsirləndirilən şəxs barəsində evdə ustaqlığı və vəzifədən kənarlaşdırma növündə qətimkan tədbirləri seçilmişdir. Hazırda təqsirləndirilən şəxslərin digər qanunsuz əməllərinin iş üzrə qanun pozuntularına yol vermiş digər şəxslərin dairəsinin müəyyən edilərək məsuliyyətə cəlb olunmaları, habelə bu kimi yanğının baş verməsinin səbəb və şəraitinin müəyyən edilməsi istiqamətində istintaq əməliyyat tədbirləri davam etdirilir.